Hadisə burada baş verir. Yaxından nə qəşək görsəniz siz. Aa, rəisaynandır. Ay, bəcəm. Elə bil ki, sual veririk də. Deyirəm, hadisə bu məkanda baş verir. Nə? Deyirəm, hadisə bu məkanda baş verir. Bu məkanda baş verir, rəis. Ha, biraz ucadan danış, səsin kameraya düşsün. Özü də xahiş edirəm, qışqırıb edir, rəis, qorxuram. Kameraya səs düşməlidir, elə bil ki. Kamera. Ha, burada baş verir hadisə? Hə, rəis, burada baş verir. Elə bil ki, rəis, bax, biz burada durmuşduq, belə... Deməli, bu məkanda baş verir, hə, rəis, bu məkanda baş vermişdir, rəis. Ha, danış görüm, necə baş verir hadisə? Rəis, mən kətdəydim. Kətdəydin. Kətdəydim. Gözlə bir dəqiqə. Kətdə. Yadımdadır mən kətdəydim, ey kətdə. Aya, mənim hardan yadımda olsun? Bunu heç də yadında deyil, rəis. Sən kətdəydin. Mən kətdəydim, elə bil ki. Elə bil ki, yaxşı, siz kətdəydiniz. Aha, kətdəydin. Sonra? Gəlirdim kətdən. Kətdən gəlirdin, gözlə. Gəlirdin kətdən. Rəis, səs gəldi bərkdən. Səs gəldi? Aha, səs gəlirsə deməli nəsə var. Səs gəldi bərkdən. Aha. Sonra? Rəis! Ha, ha. Ağzı sümükdən, saqqalı ətdən. Məzələnirsən bizlə? Çəkdim, ey. Hadisədir, başqa şey danışdım. Bura tapmaca salmağa gəlməmişik. Deyirəm, hadisəni necə törətmişsən? Danış görüm, bir-bir, ətraflı. Rəis, oturmuşdum o daşın üstündə. Hansı daşın üstündə? O daşın. O daşın. Hə, o daşın. Hə, o daşın üstündə oturmuşdum. Hə, hə, oturmuşdum. Sonra? Hə. Bilmirəm, rəis, oturmuşdun mu, durmuşdun mu? Sən bilmirsən, oturmuşdun yoxsa... Hə, oturmuşdum, oturmuşdum, rəis. Oturmuşdun. Çox gözəl. Bu yana yazın da, rəis, bu yana niyə yazmırsın? Sənlik döyələrdən yazın. Daxil eləmə. Çıxırma da, nə olur, ey? Hə. Hə, az səbəb, durmuşdum, onu pozun. Durmuşdum, oturmamışdım, pozun, rəis, xahiş edirəm, pozun. Durmuşdun, hə, sonra? Durmuşdun mu, durmuşdun mu, oturmuşdun mu? Allah, mən hardan bilim siz oturmuşdunuz ya durmuşdunuz? Mən nə hardan bilim? Vətəndaş, başlayacağım, sualdan yayınmayın. Oturmuşdunuz yoxsa durmuşdunuz? Oturmuşdum. Oturmuşdun. Yox, yox, astagfirullah, oturub sonra durmuşdum. Məzələnmə deyirəm, sənə düzgün dinən, oturmuş yadına salmayın. Oturub sonra durmuşdum, hə. Oturub durmuşdun. Hə. Oturub durmuşdun, sonra? O yanda da it oturmuşdu, it. Deməli, it var idi orada. İt var idi, rəis. Bir qəşək it idi. İt harada oturmuşdu? Oturmuşdu? Daşın yanında oturmuşdu, bax orada, orada, bax orada. O daşın yanında oturmuşdu. Daşın yanında it oturmuşdu. İt necə idi, nətər yəni, nə rəng idi it idi? İtin belə ağ qapaq, qapqara, tünd, göy, qıpqırmızı, yaşı, ala, bəzək, belə bombuz it idi. O rəngdə it olur? Elə idi də, rəis. Vətəndaş, burada göy qurşağını soruşmadıq. Deyirəm, itin rəngi nə idi? İtin rəngi tünd, ağ, qapqara, qıpqırmızı, yamyaşıl, gömgöy, sarı it idi. Bomboz it idi. Mən indi o rəngləri necə yazım bura? Rəis, elə idi də, mən nə bilim, ey? Deməli, məkan buraydı da, buranı seçmişdiniz. Hə, buranı seçmişdik. Bax, bu daşın ətrafını seçmişdik, bəli, rəis. Qabaqcadan da hazırlığınızı görmüşdür. Vaa, ayıb ola, rəis. Nə ki tədarükü varsa, qabaqcadan tədarükünü görmüşdüm. Nə baş verdi? Hə, nə başımıza? Başımıza ağrıdı mı ki, başımıza? Yox, yox, danışın. Başımıza ağrıdı mı abi? Yəməmiz olan verməyin, zəhmət olmasa. Yaxından nə qəşəng görsəniz. Çox sağ ol. Biraz uzadan, kameraya səs düşsün. Hə, çəkilir, elə mi? Hə, çəkilir. Sonra? Ən böyük arzum mənim elə efirlərdə görünmək idi. Nə baş verdi? Hə, rəis, getdim kəndə. Getdiniz kəndə? Getdim kəndlərinə. Kəndə getdim. Hasardan həyətini başladım gözətləməyə belə, həyəti. Mərhum sizin qonşunuzdur. Ya, mərhum bizim qapı bir qonşuydu, bəli. Aha, qapı bir qonşuydu. Gördüm, həyətdə gəzir mərhum. Gəzirdi. Hə, gəzirdi. Necə gəzirdi? Gəzirdi, öz üçün gəzirdi, həyətdə gəzir özü. Gəzir, öz üçün. Getdim, tutdum. Aha, tutdum. Hə, necə tutdun? Necə belə problem boğazda belə tutdum, başladım boğmağa belə. Acı, biraz yavaş boğ. Biraz yavaş boğ. Vətəndaş! Reis, qoy bireyi boğmağa. Biraz yavaş da, elə bir çox serjantdır. Qoy adam kimi boğum da, nə olub ey? Aydındır, boğdu. Sonra nə inədin? Hasardan keçirib... Keçirdin, tullandın. Sürütləyə, sürütləyə, bəli. Gətirdim düz bu daşın ətrafına. Sürütlədin kətdən bura qədər. Bəli. Aydındır. 3 kilometri kətdən bura, 3 kilometri yaz. 3 kilometri. Köhnə yoldan 4 kilometri. Gətirdiniz, sürütləyə, sürütləyə bu daşın yanına. Bu daşın ətrafına gətirdim də, bəli yanına. Yaxşı, bir sual verim. Deməli, əvvəllər də mərhum sizin qonşunuzdur, də? Hə, bəli, qonşunuzdur. Əvvəllər sizin aranızda nəsə bir şəxsi qərəzlik var idi mi? Xeyr, bizim aramızda indiyə qədər, rəis, şəxsi münaqişə heç nə olmayıbdır. Olmayıbdır. Hə, biz çox mehriban yaşamışıq. Bəs nədən siz mərhumu qətlə yetirmək fikrinə? Sadəcə bu son illərdə o mənim təmiz başımı xarablamışdı da. Aha, nə edirdi, məsəl üçün? Səhər-səhər daha təmiz bizim beynimizi xarablayırdı daha. Bura yığmışdı, evdə söhbət-söhbət olurdu. Dedim ki, nə vaxtsa
dadsızlıq çöcəkdə əlimi qara bulayacağam. Deməli siz mərhumu bura gətirəndə fikrinizdə qəti idiniz ki, bəli, onu qətlə yetirməlisiniz. Konkret fikrim onu qətlə yetirmək idi, bəli. Aydındır, aydındır. Gətirdiniz bura daşın yanına, sonra nə etdiniz? Gətirdim rəis. Mə. İç çıxartdım bıçağı. Bıçağı çıxartdın, necə çıxartdın? Göstər, göstər hansı əlinlə. Üstümdə bıçaq yoxdur. Zəhmət olsa qələm verin. Hə. Fərz edin ki, bu bıçaqdır. Hə, fərz elədik. Və tutdum mərhumu. Tutdum, belə. Arxadan tutdum. Arxadan tutdum. Aha. Başladım ha, kəsirəm, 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 kəsirəm rəis, kəsirəm. Nə kəsirsən, ay qardaşsən? Bıçaq köşdürsə mən nə edim? Yoxdur bu başqası, nə bu köşəyə verir mənə? Yaxşı, ver görüm qələmi bura. Kəstin, boğazını kəstin. Yavaş. Boğazını üzdün, eləmi? Təmiz üzdüm, bəli. Üzdün, sonra nə elədin? Heç nə, attım başını. Başını attın qırağa. Başını attım, özü elə burada qaldı. Bıçağı burada mı gizlətdin? Xeyr, xeyr. Bıçağı biraz o yanda gizlətdim. O yanda, o yanda gizlətdim. Göstər orada. Yox, bu yanda, bu yanda. Bu yanda? Yox, o yanda, o tərəfdə, o tərəfdə. Ay qardaş, dəqiq fikirləş, burada ya orada? Harada gizlətdim, mən bıçağı gizlətdim. Aşı, məndən niyə soruşursan? Nə bilim, orada, orada gizlətdim. Orada gizlətdim, aydındır. Orada gizlətdim. Deməli, gizlətdim. Bəli. İndi yaxşı, çox gözəl. Bax, bizdə, deməli, siz başı atmışdınız, haradasa bu daşdan 15 metr... Bəli, bəli, başını üzüb attım da, üzüb attım da elə. Aha. Yəqin üzüb atmışsan da. Deməli, burada bizdə... Qışqırma. Burada bizdə iki şəkil var mərhumun. Bu mərhumun sağlığında, düzdürmü? Tanış gəlir. Həyatsız iblis! Hə, nə qarsan? Hələ də hirsim soyumayla. Burada əmin hadisə yerdir. Amma burada göründüyü kimi şəkildə görsənir ki, bıçaq da mərhumun başının yanındadır, düzmü? Unutmuşam, oradaymış. Aha, aydındır. Yəni, bu şəkillərə baxın görüm, tanış gəlirmi? Bu həmin mərhumdur da, düzmü? Bəli, həmin mərhumdur, rəis. Özüdür ki, var. Bu bıçaq da həmin bıçaqmı? Həmin bıçaqdır, həmin bıçaqdır. Bu bıçaqla siz onun başını kəsdiniz. Bəli, kəsmişəm, peşmanlı deyiləm. Aydındır. Deməli, vətəndaş, biz sizi şərti azadlığa buraxırıq, amma 15 gün ərzində siz bir xoruz alırsınız və qonşunuza təhvil verirsiniz. Baş üstə, Allah sizə razı olsun, əli, çox sağ olun. Oldu, oldu, oldu.